Salamu alaykum. Bu iOS playlistinin 51-ci videosudur. Deməli, çarpanlara ayırmanın 3-cü özəlliyi ilə davam edirik. Videolarımızı bəyənməyi, paylaşmağı və rəy bildirməyi unutmayın. Deməli, ax kvadrat + ax + b kvadrat üçhəddisini necə vuruqlara ayıracağımızı öyrənirik. Deməli, bu kvadrat yüksətdi nədir? Çevrilmiş kvadrat, çevrilibdir. Görürsüz, x nə kvadratın əmsalı nədir? 1-dir. Burdakı əsas məsələ nə olacaqdı? Ə İlkin olaraq burda həmişə izah eləmək istəmirəm, çünki bu daha sonra bura 2, 3, 5 gələndə, yəni x kvadrat deyil də başqa bir şeylər olanda e işlər sarpa sarır. Ona görə də mən bunu heçsə göstərmirəm. Öz bildiyim şəkildə bunu izah eləyəcəm. Deməli necə olacaqdı? Məsələn burda e x kvadratı + plus 4x + 3 verilibdi. Bax burdakı ifadəni vuruqlara ayıracağıq x vur x-dir da, x kvadratdır. Burdadakını da araziq. 1 vur 3-dür məsələn. Və bunu elə eləməliyik ki, bu ikisini və bu ikisini vurub, toplayanda ortada açım versin. İndi vururuq x-i 1-ə vuranda x, x-i 3-ə vuranda 3x, topluyuruq 4x. Allahdan düzəldi. Verdi. Deməli necə yaza bilərik onda bunu? Bax qarşı-qarşıya götürürük. Diqqət eləyin, x+3 vurulsun x+1 şəklində. Deməli bunun vurukları belə olacaq. x+3 vurulsun x+1. Təbii ki, bunu başqa cür də eləmək olardı. Sadəcə amma özümüzə əziyyət vermiş olardıq. Məsələn, göstərin başqa cür. Belə eləmək olardı. Yazardıq ki, plus, e, plus, x kvadratı + 3x + x + 3. Bəli, bu şəkildə yaza bilərdik. E, Səsə bir dənə yoxluyum var. Yaza bilərdi. Burdan x-i çıxararaq mötərizə xaricinə olacaq x vur olsun x + 3 x + x + 3. Burdan da x + 3-ü çıxararaq mötərizə xaricinə alarık ki x + 3 vurulson burdan x qalar, burdan 1. x + 1. Bu şəkildə də həll eləmək olardı, amma biz nə edirik? Ən optimal, ən ideal, ən qısa yol axtardığımıza görə bu ağıllı fikir olmazdı hər halda. Bəli, indi 3-cü suala baxırıq. 3-cü sualda deməli buranı necə ayıracam? x-ə x vuranda x, x kvadrat eləyir. Buranı isə -4-də 1 şəklində ayıracam. Görürsüz ki x ilə 1-i vuranda eləyir x x da -4-ü vuran da -4x cəmin eləyəcək -3x. Onda mən bunu belə yazacağam. (x - 4) * (x + 1). Diqqət eləyirsə qarşı-qarşıya yazıram. Yazanda qarşı-qarşıya yazıram. Bəli. Eee, 5-ci sualına davam edirik. x² + 6x + 8-i burdan yazıram. x² + 6x + 8. Deməli bunu ayırıram x-ə x, bunu isə 4-ə 2. Bunlar buna vuranda 2x 4x cəmi 6x. Deməli mən bunun yerinə yazacağam x + 4 vurulsun x + 2. Bu mənim surətim. İndi mən xərcə həll edirəm. Xərcə də bura yazıram. x kvadratı + x - 12. X-ə x, məsələn 6-ya -2 seçsəm. Bundan bunu vuranda -2x 6x cəmi 4x elədi. X eləmədi. Deməli bu yanlış seçimdir. Onda doğru seçimi üçün birazdan nə ilə əməliyyat düşünməliyəm. Bunda x-ə x nə -4-ə 3. Vuranda görürsüz ki, -1 alınır. -1x. Bu da onda ağla seçimi deyil, onda düzgün budur. Deməli x-i -3-ə vuranda -3x, x-i 4-ə vuranda 4x, cəmi x. Deməli bu nədir? x+4 * x-3-dür. Bəli, onu da yazıram bura. x+4 olsun x - 3 x + 4 də sizləri ömr geri yana qaldı x + 2 bölünsün x + 2 bölünsün x - 3 qaldı. Bəli, 7-ci sual üçün gedirəm bura, 7-ci sual. Bəli, 7-ci suala baxırıq. Deməli x2 - 42 - 5 Buradan yazıram bunu x kvadrat - 4x - 5. Bunu x-x bunu isə -5-ə bir şəklində ayıracağıq. -5-i 1-ə vura biləndə -5 eləyir. Bu eləyir x, bu da -5x. Cəmi -4x elədi. Deməli bu 2x - 5 vurulsun x + 1-dir. Bölünsün, bəli. Bu tərəfə baxırıq. x kvadratı + 3x + 2. Bunu da x'e x, e x 2'ye 1 kimi ayırırıq. Bunların hasili x ve 2x zami 3x elədi. Demek bu x plus 2 vurulsun x plus 1'dir. x plus 1'ler sizlere ömür geriye kaldı? x minus 5 böl x plus 2. Bəli, devam edelim. 9. sual. x kvadratı plus 5x plus 6. Demek ki x'e x, e x 19-su 3-ə 2 -ə ayırsam 6 3 vur 2-dir. Bunu 2-yə vurduqda 2x, bu da 3x cəmini elədi 5x. Deməli mənim sürətim 2+3 vurulsun x+2-dir. Bölünsün. Baxırıq indi məxrəcə nə olacaq? x kvadratı + 4x + 3. O da x-ə x, 3-ə 1 deyə ayrılacaq. x 3 2 cəmini 4dir. Demek bu da x plus 3 vurulsun. x plus 1'dir. x plus 3'ler getdi. Geriye ne kaldı? x plus 2 bölünsün. x plus 1 kaldı. Bəli, bu şekilde. Devam edelim. 11. sual. 11. sualda x kvadrat plus 2x minus 3. E, ee, artık bunu beyinle yazabilirik. Bu x minus 1 vurulsun x plus e, 3'tür. Bəli, bölünsün. Altdakı x kvadrat + x - 6, o isə x + 2 vurulsun x e, bağışdan x - 2 vurulsun x + 3-dür. Bölünsün x kvadrat - 1, bilirsiniz ki, x - 1 vurulsun x + 1-dir, çünki x-in kvadratı - 1-in kvadratıdır. Aşağıdakı isə x - 2 vurulsun x - 1-dir. Bəli, bunu e, yuxarıya yazaq. Deməli nə olacaq? X e, plus 3'ler buradan ixtisar edəcək. X plus 1'ler buradan ixtisar edəcək. Geriye kalacaq. X minus 1 bölünsün X minus 2. Vurulsun X minus 2 bölünsün X... E, bir dakika. X minus 2 bölünsün X plus 1. X minus 2'ler de getdi. Mən X minus 1 böyle X plus 1 aldım. Aha, yo burada səhv var. Bura bax, bu plus olmalıydı. Bu gedir, bu x - 1 qalır. Burada x - 1, x - 1-lər də gedir, qeriyənə qalır 1 deyə qalır. Bəli, 13-cü suala baxırıq. x kvadratı + ax, bəli. E, deməli bu bərabərmiş də, a necədir? Alta baxağ uşaqlar, x kvadratı + 3x - 10 nə eləyir? Bunu x-ə x, x ayıraram, bunu isə -5-ə 2. Görürsüz ki, hal-hazırda vuranda -3x eladı. Onda nə alaram? +5-ə -2. Deməli məxrəciniz x-2 * x+5-dir. E bu x+5 dəyə qalıbsa, deməli surətdə x-2 ixtisar olunub da, surətdə də bir x-2 varmı? İxtisar olunub. Bunda bu ifadə x-2 vuruğunu içində saxlayırmış və x+2-də də x+1 qalırmış. Deməli bu x-2 * x+1-dir. Urub atanda görəcəksiniz ki, bu olur x kvadratı - x + 1. Deməli a nəcisdir uşaqlar? a -1-dir. Aydındır? Sıradakı və sonuncu sual. Bəlis. X baxın, görürsüz, artıq x kvadratı - 8xy - 9y kvadratı. Artıq burada mənim dediyimə daha da ıı, ehtiyac olacaq. X kvadratı x x dəyə ayırarıq. 9y kvadratı da necə ayırmalıyam deyə düşünüm. Deməli Ə bəli, -9y-y dəyə ayırsam. Baxın, buradan x ilə y vuranda elə dik xy, x, x ilə -9y vuranda -9xy cəmələri eləyəcək -8xy. Onda bizim sürətimiz bundan ibarətdir. x - 9y vurulsun x + y bölünsün məxrəcə baxırıq. Məxrəcdə bunu x-ə x Bunu isə 6y-6y-3y ayırsam olmur. Bəli, tut tapdım. -9y-9y ayırıram. -9y-a başla -2y. Hasilə nədir? 18y kvadrat. Bundan bunu vuranda -2x y -9xy cəmi -11xy. Deməli bu olacaq 2 - 9y. Baxın x və -9y vurulsun 2 x - 2y demişdim ki, qarşıla qarşısına baxırıq. Vaq vuranda çarpaz vuruq, amma yazanda qarşısına baxırıq. Burdan x - 9y-lər getdi. Qeriyənə qaldı x + y / x - 2y. Bəli, bu sonuncu sualımız idi. Videolarımızı bəyənməyi, paylaşmağı, rəy bildirməyi unutmayın. Sağ olun.